Salam hörmətli kanal izləcilərimiz. Mən sizə bu günləri Xırdalanda Uğur Marketə yaxın bir yerdə 1,8 sotda tikilən belə bir iki mərtəbəli həyət evi təqdim edirəm. Hal-hazırda həyətimizin həyətindəyik. Gördüyünüz kimi həyətinə bir 2-3 maşın rahatçılığı ilə daxil ola bilər. Əks sığamətdə göstərəcəm. Diqqətlə baxaq din şəhəti var. Qaz suşu daimidir, sənədi çıxarışdan ibarətdir. Burada həyətində sanitar qovşaqları var. Qoşa daş azıxılıb özünə tikilmiş bir evdir. Qiyməti 65.000 manatdır qiyməti 65 min manatdır. Burada da belə bir yeri var. Burada da yəni ki nə görürsüz bu evə aid bir belə bir boş yer var. Burada nə isəsiz tikib yarada bilərsiz. Ətraf tam yaşayışdan ibarətdir, gördüyümüz kimi. Burdan daxil da olacağıq evimizin giriş hissəsinə. Giriş hissəsidir. Burada yerləşir qonaq otağı Belə bir qonaq otağı var. Evin istiləmə sistemi kombi sistemidir və sənəd çıxarışdan ibarətdir. Evin ümumi sahəsi 134 kvadratdan ibarətdir. 1.8 sotda tikilib. qonaq otağıdır. Burda yerləşir ikinci otağımız. Burda kondisioner də qalacaq. Əhsən, mətn göstərəm. Giriş hissəsidir. Mənzilə giriş hissəsidir. Burda yerləşir üçüncü otaq. Evdə bəzi əşyalar da qala bilər. Burda ikinci mərtəbədə olan sanitar otağa yerləşir. Belə deyə orta təmirdir. Burda isə mətbəxdir. Yəni üstü necə gördüyüsə, birinci mərtəbədə də 3 dənə otağı var. Orta təmirdən ibarətdir. Yəni yuxarıda 3 otaq, 1 mətbəx, sanitar qovşaq, birinci mərtəbədə isə 3 otağı var. Qiyməti dediyim sizə 65 min manatdır. Sənət çıxarışdır. Xırdalanlı Uğur Marketin yanında yerləşir. 535 nömrəli marşrut yaxınlığından keçir. Və 7 nömrəli məktəbə yaxındır. Burda da gözün qaydada 1-ci mərtəbəsinə girişdir bu qaydadadır. Burada 1-ci mərtəbəsi kirayə verilib. Otaqlarda gördüyümüz kirəkəşqalar axşamdan axşama. 3 otaq yuxarıda, 3 otaq belə aşağıdadır. Bu həyət evinə bağlı kanalımıza abunə olusuz, linkdə nömrə qoyulacaq. Həmin nömrə ilə əlaqə saxlayırsınız, mən bu həyət evini sizə göstərməkdə yardımcı olacağam. Bu da girişə keçə bilməsidir. Hal-hazırda işlək, işlək vəziyyətdədir, gördüyünüz kimi. Gibi...